Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanın milli qəhrəmanı Maşallah Abdullayev vəfat edib. Asavropa Birliya.com xəbər verir ki, Maşallah Abdullayevin onkoloji xəstəlikdən dünyasını dəyişdiyi bildirilir. Göranboy rayon icra hakimiyyətindən APA'nın yerli bürosuna verilən məlumata görə, milli qəhrəman Maşallah Abdullayev bugün dəfn ediləcək. Qeyd edək ki, Abdullayev Maşallah Babakişioğlu 27 may 1950-ci ildə Qasım İsmailov rayonunun Kəpənəkçi kəndində doğulub. Birinci Qarabağ müharibəsində könüllülərdən ibarət dəstə yaradaraq iştirak edib. Maşallah Abdullayev 1992-ci ildə Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb.